bizi deyib gəlmişdilər. O kəsləri deyib gəlmişdilər ki, onlar həmin kəslərə heç vaxt qulaq asmırdılar. Heç indi də qulaq asmırlar. Gələcəkdə də bu mümkün deyil. Ümumiyyətlə, Molla Nəsrəddin hədəfləri bu gün də aktualdır. Bu, cəmiyyətin problemidir, yoxsa Molla Nəsrəddinin tutduğu yolun. Bu gün real izim olaraq Molla Nəsrəddinə baxacağıq. Türkçülük bucağında Professor Nəsiman Yaqublu, müasirlik bucağında şair, esseist Fərid Hüseyn. İslam bucağından mən bir baxış sərgiləyəcəm Molla Nəsrəddinə. Molla Nəsrəddinin hədəfləri arasında İslam dini də var idi. Çox adam deyir, möhumat var idi. Amma mən pis oxumamışam Molla Nəsrəddini. Möhumat deyildi, İslamın özü idi. Nəsiman müəllim, Molla Nəsrəddin hansı zərurətdən yarandı və bu günümüz üçün niyə hələ də aktualdır? Əvvəla qeyd etmək istəyirəm ki, Azərbaycanın ictimai-siyasi fikir tarixində və Azərbaycan mətbuat tarixində Molla Nəsrəddin jurnalının xüsusi yeri var və əhəmiyyəti var. Yəni, Azərbaycanda Molla Nəsrəddin jurnalı həm də böyük bir jurnalistika məktəbinin əsasını qoydu ki, o məktəbdən çox böyük şəxsiyyətlər yetişdi. Mirzə Ləfər Sabir, Üzeyr Hacıbəyli, Əbdürrəhim Bey Haqverdiyev, Əli Nazim və digərləri bu məktəbdə yetişən şəxsiyyətlərimiz oldu. Amma mən istəyirəm Molla Nəsrəddin jurnalı yarandığı dövrə bir balaca diqqət yetirək. Çünki Molla Nəsrəddin jurnalı yoxdan yaranmadı. Onun yaranma səbəbləri vardı. Və o yaranma səbəblərini biz ilk dəfədir ki, sizin bu ekran vasitəsilə tamamilə yeni faktlarını təqdim edirik. Yəni, Molla Nəsrəddin jurnalını çox tədqiq edən insanlar var, çox araşdıranlar var, dissertasiya yazanlar var, kitablar yazanlar var. Amma heç birisində bizim bu dediyimiz yoxdur. Bax, indi onu deyirəm. Molla Nəsrəddin jurnalı Tiflisdə nəşrə başlayanda mənzəriyə gəlin, mövcud mənzəriyə diqqət yetirək. Söhbət tarixi siyasi mənzərdən gedir. Bəli, Qafqazda, o zaman Qafqazda, Cənubi Qafqazdan gedir söhbət. Çünki Molla Nəsrəddin jurnalı Tiflisdə çıxırdı. Biz də Çar Rusiyasının tərkibində olan bir əyalət idik. Deməli, 96 dildə, 96 adda Rus dilində qəzet çıxırdı, 96 adda. 27 adda Gürcü dilində qəzet çıxırdı. 23 adda erməni qəzeti çıxırdı, erməni dilində. Və 2 adda da bizim Azərbaycan dilində qəzet çıxırdı. Həyat qəzeti, İrşad qəzeti. Molla Nəsrəddin üçüncü idi. Nisbətə fikir verirsiniz, 96, 27, 23, 2. Üçüncü Molla Nəsrəddin oldu. İndi kitablara diqqət yetirin. 98 kitab çıxmışdı Rus dilində. Qafqazdan gedir söhbət. Rusiya ərazisindən tam yox. 106 kitab çıxmışdı Gürcü dilində. 130-a qədər kitab çıxmışdı erməni dilində. 8 kitab çıxmışdı Azərbaycan dilində. Görün, Azərbaycan dilində oxu nə qədər vəziyyət, acınacaqlı vəziyyətdə idi. Ona görə də Molla Nəsrəddin jurnalını belə deyək də, bu rəqəmlərdən kənarda təqdim etmək düzgün deyil. Molla Nəsrəddin jurnalı yarandığı gündən sonuncu 1931-ci ildə yanvar ayında axırıncı sayı çıxdı. 31-ci ilin yanvar ayına qədər ancaq mübarizə apardı. Yəni, Cəlil Məmmədquluzadənin həyatının əsasını və Molla Nəsrəddin jurnalının fəaliyyətinin əsasını mübarizə təşkil edib. Mövcud rejimlərlə mübarizə, cəmiyyətdəki nöqsanlarla mübarizə və digər elementlərlə mübarizə. Ona görə də Molla Nəsrəddin jurnalının taliyinə fikir verin, axırda gətirdilər, jurnalı bağladılar, Allahsız adında jurnal çap etdilər. Görün, Molla Nəsrəddin nə ilə gətirib bağladılar Sovet hakimiyyətinin vaxtında. 29-cu ildə. Bəli. Amma Mirzə Cəlil daha sonra çıxdı, 2 il bəli, sonra, 31-ci ildə. Mirzə Cəlil redaktorluqdan istifa verdi və redaksiya heyəti adına jurnal çıxmağa başladı. Şair, klassiklərin ən böyük üstünlüyü oldu ki, onlar hər daim müasirdilər. Bəli. Deməli, Molla Nəsrəddin də müasirdi. Mirzə Cəlil də, Sabir də, Ömər Faiq də, Üzeyr Hacıbəyli də. Bəs niyə biz hər hansı biz real müasirimizi tənqid edəndə cəmiyyət adekvat olur. Amma klassik müasirimizi tənqid edəndə bu qədər aqressiyayla qarşılaşırıq. Mirzə Cəlili polemikaya çəkmək sənin fikrincə normaldır yoxsa yox?
Əlbəttə normaldır. Ümumiyyətlə, yəni açıq fikirli olmaq lazımdır və yəni istənilən məsələ barədə polemika, fikir mübadiləsi aparmaq olar. Əvvəla biz az əvvəl dedik ki, Mirzə deməli Molla Nəsrəddin ideyası nəyə görə deməli aktual idi və niyə görə bu tarixi şəxsiyyət idi, yoxsa əfsanə idi? Burada onun tarixi şəxsiyyət olması ilə bağlı da müəyyən faktlar var və əfsanə olması ilə bağlı. Sadəcə Molla Nəsrəddin ideyasının mahiyyətində o duyanırdı ki, həqiqətin heç kəsə aid edilməməsi. Bax, bu ideya dayanırdı. Molla Nəsrəddin kim idi? Onu heç kəs bilmir. Onun dediyi həqiqət, deməli, heç kəsə aid həqiqət deyil. Mirzə Cəlil elə bir rakurs tutmuşdu ki, onun dediyi həqiqət, yəni birbaşa Mirzə Cəlilin dediyi həqiqət deyildi. Və bunu göstərmək üçün, məsələn, nümunələr deyim. Teleqramlar verirdi, elanlar verirdi, atalar sözləri verirdi, lüğətlər verirdi. Teleqram nədir? Ümumi bir şeydir. Qəzet adından verilir və oradakı teleqramların təyinatı ənənəvi teleqram təyinatı deyil. Elanlar verilirdi, gülməli elanlar verilirdi. Məsələn, xoruz alıram, it alıram və s. belə, yəni əsassız elanlar və ünvan göstərilmirdi. Harada alırsan, necə alırsan. Yəni, bütün bunları Mirzə Cəlil, Molla Nəsrəddin ənənəsini çox usta şəkildə istifadə edirdi. Molla Nəsrəddinlə Füyuzatın əsas fərqi ondan ibarət idi ki, Molla Nəsrəddin şifahi təfəkkürdən yaranmış bir jurnal idi və öz içərisində şifahi təfəkkürü qoruyurdu. Füyuzat yazılı təfəkkürü idi, yəni mötəbər mənbə kimidir Füyuzat. Amma Molla Nəsrəddindəki deyək ki, o hadisələrin hamısı, obrazların adı və yaxud nəyə görə həddən artıq orada gizli imzalar işlədilirdi, məsələn, kefsiz, lağlağı, pür rəng və s. Ona görə ki, şifahi təfəkkürdür. Yəni, əslində bunlar deyilir, amma heç kəsə aid deyil. Yəni, həqiqətin arxasında həqiqət dayanırdı, insan dayanmırdı. Söhbətimizin bu yerində xalq yazıcısı Anar'la bir müsahibəmiz var. Ona baxaq, daha sonra davam edərik. Anar müəllim, əvvəla Yaşamaq Haqqı kitabına görə sizə dəruni minnətdarlığımı bildirirəm. Molla Nəsrəddin jurnalı məni zaman-zaman narahat edib, bir gənc qələm adamı kimi. Mən daha çox Füyuzatın yanında olmuşam. Məsələn, məni narahat edən məsələlərdən biri budur ki, Molla Nəsrəddinçilər niyə görə həmişə xalqı danlamaqda görüblər Nicatı? Onların tənqid elədiyi xalq yox, ətalətdir, ələyrilikdir, möhumatdır, gericilikdir və s. keyfiyyətlərdir. Bunlar xalqın keyfiyyətləri deyil. Xalqda bu keyfiyyətlər varsa, məhz xalqın bu tərəfini, bu keyfiyyətlərini tənqid ediblər. İndi deyə bilərsiniz ki, bunun müqabilində gərək xalqın şəninə də yazırdılar filan zat, amma onlar missiyasını başqa şeylə görürlər. Cəlil Məhəmməd Quluzadə yazır ki, müsəlman yazıcısı əlinə qələm olanda ay mənim gözəl millətim, ay sənə qurban olun millətim yazmasa işi keçməz filan, ələ salır. Amma eyni zamanda o bir məşhur Azərbaycan yazısının da müəllifidir. Ay yazıq vətən, ay mənim qardaşlarım, haradasınız? Dünya dəyişdi, dağıldı, gəlin yığışaq biz də bu biçarə vətənimizə biz çarə qılaq. Beşikdə yad millətlərin südün əmmiş başlılar sizə nə aqibət şeydir? Budur millətsevərlik, budur millətpərəstlik. Yoxsa durub ancaq tərifləyəsən, ay mənim, onu da Mirzə Cəlil deyə, ay mənim gözəl millətim, ay səndən dünyada gözəl millət yoxdur, bundan milləti sağlatma olmaz. Bu da Mirzə Fətəlidən gələn bir, bizim ədəbiyyatda Mirzə Fətəlidən gələn bir şeydir. Mirzə Fətəliyə də deyirlərdi ki, sən axı bu milləti tənqid eləməklə bizi biabır edirsən, dedi, yox, mən İran milləti 70 ildir Gülüstanı, Büstanı oxuyur, tərbiyə olunmur ki, onlar tərbiyə ilə. Demə, milləti ayırtmaq üçün onu biraz tənqid edilmək lazımdır, onun naqiz cəhətlərini göstərmək lazımdır. Və bu tendensiya gəlib bizim ədəbiyyatın üç böyük dahi şəxsiyyətini yetişdirdi. Mirzə Fətəlin özünü, Mirzə Rəhbər Sabiri, bir də Mirzə Cəlil Məhəmməd Quluzadə. Molla Nəsrəddin məktəbi də məhz bu. Mənim fikrimcə məhz budur. Anar müəllim, dövrlər dəyişir, paradigmalar dəyişib. Yəni, izahın lüğəti tamamilə dəyişib.
Sizincə necədir bu Novruzəli məsələn poçt qutusu hekayəsi bizim dərsliklərimizdə qalır hələ də? Nə dərəcədə aktualdır bu gün üçün? Qalmalıdır mı, qalmamalıdır? Mən sizə deyim bir sözü aktualdır. Mən hətta bir barıca bir hekayə yazmışdım bu arada. Ki bir gün mən gördüm ki bir bankomatın qabağında bir arvat, qoca arvat oturub. Demək bu şeyi alıb pul nədir pensiyanın nə qədərsə 2 manatı qalıb. Bu da deyir, ay, mənim axı 2 manatım qaldı, niyə vermirsən mənim? Bu bankomatdan danışır. Ve Novruzəlinin bugünkü variantıdır. Orada konkret mən fikri cəmləmək istəyirəm Rus, erməni, azərbaycanlı müqayisəsinə. Yəni, nəyə görə həmişə azərbaycanlı, mən ironik də deyirəm, mən, o, hamının burnunda deşik var, amma nəyə görəsə Mirzə Cəlilin yaradıcılığında azərbaycanlılar burnu deşik çıxır. Məsələn, Usta Zeynaldan Muğduysa Akop övladını göndərir elm dalıca, amma bir mühümatçı Usta Zeynal orada yəni erməni-azərbaycanlı kontekstində aşağılamaq. Aşağılamaq da öyle, o bilirsən, o müqayisədir. O, axı, bunu Mirzə Cəlili götürəndə bütün götürmək lazımdır. Tək bir hekayənizi ayrıca götürüb, ayrıca təhlil etmiyorlar. Onu da deyib ki, o hekayədə belə bir söz var. Deyir ki, erməninin bir patçağı yoxdur, özü də şey bilmir, qorxaq bir millətdir. Bunun üstündə ermənilər Moskvaya yazmışlar o vaxt ki, Mirzə Cəlil faşistdir, erməni xalqını təhqir edib. Bu Usta Zeynalın diliyimlə təhqir edib, amma bunlar bunu gətirirlər Mirzə Cəlil. Amma bu hekayəni tək yox, gəl götürək o başqa bir felitonu ilə. Deyirdi, Mirzə deyir ki, gördüm, deyir bir dənə erməni keşişi, deyir ki, hayrenik, hayrenik, hayrenik. Yəni vətən, vətən, millət, millət, millət. O yanda da müsəlman olası deyir ki, cuma günü hamamda yatmayın, cin gələr, əcinlə gəlir. Bunu yandığından deyirdi. Ona görə demir ki, erməni bizimkilər üstün qoyur. Deyir, bax, erməninin keşişi xalqından danışır, xalqı bir şeyə təbliğ edir. Bizimki də mövhumatı təbliğ edir. Usta Zeynalı da, Usta Zeynalı əgər ürək yangısı ilə oxusan, görərsən ki, burada nə qədər yangı var. Ürək yangısı var ki, bax, müsəlman ustadır, bacarıqlı ustadır. Peşəkardır filan, amma bir dənə o suyu qarışdırdığı üçün bütün işi çevirir. Bu çox böyük hekayədir, mələ gəlir, çox böyük hekayədir. Burada heç bir o qarşılaşma yoxdur ki, erməni. İndi bizim bu kontekstdə bu ermənilərlə biz müharibə edirik, qalib də gəlmişik, yerinə də otuzdurmuşuq, prezidentimiz demişkən, qovmuşuq, getmişik, bunlar öz yerində. Amma eyni zamanda bunlar, bu millətlər uzun zaman bir yerdə yaşayıblar və yazıçılar görəndə ki, onların talim ziyalıları bax bu şeyləri təbliğ edir. Bizimkilər üçün ancaq təriflə məşğuldurlar. Ona görə bunlar da məcbur olublar bax belə bir şeylərdən yazmaqdır. Füyuzat Molla Nəsrəddin müqayisəsi görünür zaman-zaman gedəcək. Əli bəy Hüseynzadə həyatı nəşr edir, türkçülük, turançılıq məfkurəsini yayır. Türklər kimdir, kimlərdən ibarətdir fikirlərini yayır. Bu tərəfdən Əhməd Ağoğlu İrşad qəzetini nəşr edir. İrşad qəzetinin başlığında hansı sözləri yazmışdı? Azadlıq, bərabərlik, qərbin demokratiya dəyərlərini gətirir Azərbaycan mühitinə. İndi bu tərəfdə bir boşluq var. Bax, bu boşluğu, deməli, Molla Nəsrəddin jurnalı, bir də Füyuzat jurnalı demək olar ki, qapatdı. Molla Nəsrəddin jurnalı nə ilə qapatdı? Molla Nəsrəddin jurnalı, biz elə düşünməyək ki, bu sadəcə cəmiyyəti tənqid edən bir jurnalıdır. Molla Nəsrəddinin də qarşısında dayanan, yəni Cəlil Məmmədquluzadə kifayət qədər savadlı adam idi. Qori müəllimlər seminariyasını bitirmişdi, rus dilində təhsil almışdı, geniş mütaliəsi vardı və biz elə düşünməyək ki, 1906-cı ildə baş verən hadisələr Cəlil Məmmədquluzadədən yan keçmişdi. Hansı hadisələr? Erməni-müsəlman toqquşması qırğını baş vermişdi, birinci rus inqilabı baş vermişdi, ətrafda ruslar, ermənilər, gürcülər, biz onlarla bir yerdə yaşayırdıq və bunların hamısının göstəriciləri bizdən üstünüdür. Nəticəni deyirəm mən. Bax, burada milləti çıxartmaq lazım idi. Milləti xilas eləmək lazımdı. Molla Nəsrəddin milləti xilas eləməyin bir formasını tapdı. Bu formada tapdı. Bəli, bu formanı tapdı ki, milləti necə xilas edək? Sizi deyib gəlmişəm, ey mənim müsəlman qardaşlarım, o kəsləri deyib gəlmişəm ki, mənim sözlərimi eşitmək əvəzinə gedib it boğuşdururlar. Gedirlər, nə bilim, hamamlarda yatırlar. Nə bilim, gedirlər dərvişlərin nağıllarına qulaq asırlar. Mənə gülməyin, güzgünü qoyun qabağınıza, özünüzə gülün. Yəni, bu gülmək, o biri gülmək deyildi. Mirzə Cəlil deyildi ki, baxın o millətlərə, görün bunlar inkişaf edir, təşkilatlar yaradır, siyasi cəhətdən fəallaşır, biz geri qalmışıq. Əli bəy də o fikri deyirdi. Amma Əli bəy necə deyirdi? Türkçülük, turançılıq məfkurəsini gətirmişdi. Əhməd Ağoğlu nə deyirdi? Deyirdi, sən insan kimi bir öz haqqını başa düşməlisən. İndi burada Molla Nəsrəddin artıq bu yolla, özdə karikaturada
fikir verirsiniz, orada hətta rənglərə də Qafqaz Senzura Komitəsi bəzən iradlar bildirirdi. Məsələn, Molla Nəsrəddin jurnalında qırmızı rəngə ən çox irad bildirən Qafqaz Senzura Komitəsi idi ki, qırmızı rəngi ona görə çox verirsən ki, sən sosial demokratlara meyillənirsən. Onların inqilabi fikirlərini dəstəkləyirsən və yayırsan. Fikir verirsiniz. Yəni, Molla Nəsrəddin jurnalının məhkəmələrdə Mirzə Cəlil Məmmədquluzadənin jurnalı müdafiə edən etməklə bağlı çıxışları var. Orada jurnal haqqında o qədər bilgilər əldə etmək mümkündür ki. Ona görə deyirəm, Molla Nəsrəddini biz hələ tam öyrənməmişik. İndi keçirəm Füzuş jurnalına. Füzuş jurnalının xidməti tamam başqa oldu. Birincisi, nə oldu Füzuş jurnalının xidməti? Füzuş jurnalının xidməti ondan ibarət oldu ki, Türk ədəbiyyatının, Avropa ədəbiyyatının, dünya ədəbiyyatının ən gözəl nümunələri ilə Azərbaycan oxusunu tanış etdi. Bu vaxta qədər Azərbaycan insanı nə Dante'nin, nə Shakespeare'in, nə Heine'nin, nə Hötenin, nə digər dünya ədəbiyyatının o tanınmış şəxsiyyətlərinin ədəbiyyat nümunələrini bilmirdi, oxumurdu. İndi bu gətirdi, bunları başladı yaymağa, yeni bir cərəyan açdı. Yeni bir cərəyan, yaxud Türk ədəbiyyatının Namiq Kemalın, Əhməd Cövdətin və digərlərin əsərlərini ilk dəfə Füzuş jurnalı yaydı Azərbaycanda. Bunları tanış etdi. İndi sözü ona gətirmək istəyirəm ki, bunlar görsünüz, hərəsi bir tərəfdən cəmiyyəti hazırlayırdılar. Molla Nəsrəddin jurnalını Azərbaycan cəmiyyətini formalaşdıran, elitar bir səviyyəyə gətirən jurnal kimi baxmaq lazımdır. Yoxsa bunu tənqid elədi, buna nə bilim feliton yazdı, bunların kökünü açmaq lazımdır. Kökü mən dediklərimdir. O karikaturandır kökündə o dayanmış. Nə üçün karikatura üstünlük verirdilər? İndi izah edirəm. Fikir verin, həmin dövrdə Molla Nəsrəddin jurnalının nəşr tirajına baxın, 2000 sayla çap edilirdi. Fikir verin, gürcülərin Kukareku jurnalı çıxırdı, satirik jurnalı. 6000 tirajına çıxırdı. Ermənilərin Muşaq qəzeti çıxırdı. Muşaq əkinçi deməkdir. Onlar bizim adımızdan, onlar hər şey bizdən götürürlər də. Muşaq sözünün də tərcüməsi əkinçidir. O qəzetin də adını Muşaq qoyub, amma neçəmin tirajına, 5000 tirajına çıxırdılar. Halbuki heç o vaxtları Azərbaycanda 80000 erməni vardı cəmisi. 1906-cı ildə Azərbaycanda ümumilikdə 80000-ə qədər erməni vardı. O da köçürülmüş ermənilərdir. Yerli ermənilərin sayı bu qədər deyildi. Amma 80000 erməninin 6000-ə qədər tirajına qəzeti çıxırdı. Amma 3 milyona yaxın müsəlmanın yaşadığı bir mühitdə 2000 tirajla Molla Nəsrəddin jurnalı çıxırdı. Nəyə görə? Çünki o oxuyanların, savadlı olanların sayı az idi. Ona görə də karikatura üstünlük verirdi ki, karikatura dili ilə bunları savadlandırsın. Fikir verirsiniz, Həyat qəzeti Turançılıq məfkurəsini gətirdi bu yolla. İrşad qəzeti Qərbin demokratik dəyərlərini gətirdi cəmiyyətə. Molla Nəsrəddin də bu yolla. Bunların hər üçü Əlibəy Hüseynzadə, Əhməd Ağoğlu, Cəlil Məmmədquluzadə Azərbaycan xalqının yetişdirdiyi görkəmli şəxsiyyətləridir. Anar müəllim, bu kitabınızda bir mənalı şəkildə Füyuzatın yanında olmadığınızı bildirmisiniz? O, yenə deyil. Mən Füyuzatın yanında, mən Əli bəy, bu kitabdan başqa mənim Əli bəy Hüseynzadə haqqında böyük məqaləm var. Əhməd bəyə qayırdır. Mən onları çox yüksək qiymətləndirirəm və fikirləşirəm ki, nə Cəlil Məmmədquluzadə, nə Sabir, nə hətta Mirzə Fətəli Axundov savad etibarı ilə Əli bəy ilə, Əhməd bəy ilə tən gələ bilməzlər. Onlar çox dillər bilirlərdi, çox daha çox oxumuşlar falan. Amma onların yazdıqları dil bugünkü Azərbaycan dili deyil. Bəs mövqeyi? Axı zaman əsr sonra göstərdi ki, onların mövqeyi haqqı idi. Eyni zamanda göstərdi ki, Cəlil Məmmədquluzadənin də Sabirin də mövqeyi haqqıdır. Bu milləti Sabirin və Mirzə Cəlilin əsərləri yetişdirdi ki, bu millət yetişdi. Onların əsərləri ilə yetişmədi millət. Onların əsərlərini ancaq ziyalılar oxuyurlar. Mən daha çox dəlilin təsiri, Türkiyə sevdasını deyirəm. Yox, Türkiyə sevdası indi, Türkiyə sevdası o demək deyil ki, sən dönüb Türkiyəli olasan. Mən həmişə bunu fərq eləmişəm. Düz deyib, bizim Ulu Öndər də deyib ki, iki millət, bir millət, iki dövlət, elədir, bir millət, iki dövlət. Amma fərq var bu millətin içində, dildə xüsusilə. Deyəndə ki, yox, bəziləri, biz bugün Füyuzatın dilində yazmalıyıq. Mən ona deyirəm, Füyuzatın bir cümləsini mən gətirim. Sən əgər bunu başa düşürsənsə, tərcüməsiz başlayaq yazmağa. Niyə öz-özümüz alladırıq? Əli bəy Hüseynzadənin, elə Əli bəy Hüseynzadənin böyüklüyü ilə müdrikliyi də odur ki, ömrün axıl çağında Mirzə Cəlilə deyir ki, yaxşı yazırsınız. Mirzə Cəlil deyir ki, sizin kimi böyük ustadlar, özü Mirzə Cəlilə bunların yaş fərqi çox azdır, amma Mirzə Cəlil buna ustad kimi baxır. Sizin kimi böyük bir ustadın dilindən bunu eşitmək mənim çox xoşdur. Amma izah edin, nə demək istəyirsən? Deyir, onu demək istəyirəm ki, topu yerə vuruşsan, qalxır. Xalqın dilində, sadə dildə yazmaq özü də böyük hünərdir. Bunu artıq Əli bəy Hüseynzadə
ömrünün sonunda boşa düşmüştü. Əli bəy Hüseynzadənin də, Əhməd bəyin də mənim fikrimcə bir çox böyük mütəfəkkirlərdir. O tərifləməyə ehtiyac yoxdur onlar o qədər. Bir. Amma bir dənə onların mən qəbul eləmədiyim şey idi ki, onlar Azərbaycan ancaq Türkiyənin bir əyaləti kimi qəbul edilərdi. Amma Mirzə Cəlil yox. Əhməd bəy Ağaoğlu Azərbaycanı müstəqil görmürdü. Müstəqil görmürdü və burada bir qısqançlıq da vardı. Bilirsən nə de, nəyə görə? Çünki bunlar həyat, xüsusilə indi Əhməd bəydən danışaq. Əhməd bəy həyatını Azərbaycançılıq uğrunda, Azərbaycan uğrunda fəda eləmişdi. Özü nə çətinliyə, onu Bakı qoçuları döymüşdülər hətta falan. Amma görəndə ki, Cümhuriyyət hökuməti əmələ gəlir və bu Cümhuriyyət hökuməti başında tamam başqa adamlar durur. Bunda müəyyən bir qısqançlıq olub da, mən bunu tanımıram ki. Niyə məsələn bu yox, Topçubaş olmalı, Əlbərdan bəy Topçubaş olmalıdır, Məmməd Əmin olmalıdır, Xanxoyski olmalıdır filan. Halbuki yəqin bu özünü lider kimi görülmüş. İndi bu mənim təxəyyülümdür, bəlkə indi belə deyil, mənim fikrimcə belədir. Anar müəllim, Molla Nəsrəddin qarşısında təkcə geridə qalmışlığı tənqid qoymamışdı. Həm də xalqın milli mənəvi dəyərləri ki var, tutunurdu onlar. Onları da çox kəskin tənqid edirdi. Digər tərəfdən başqa bir argument səslənir. Niyə görə, məsələn, bir il çəkmədi heç Füyuzatın fəaliyyəti, amma başqa-başqa zamanlarda uzun-uzadı Molla Nəsrəddin davam edir. Çünki Molla... Burada siyasi sifariş var idi mi? Tiflis dəftərxanasının rolu nə qədər idi Molla Nəsrəddinin fəaliyyəti? Siz elə bir, belə çıxır sözdən ki, Molla Nəsrəddinin bir növ hökumət göyə dəstəkləyirdi. Əksinə, ən çox senzuriya məruz qalan Molla Nəsrəddinin. Molla Nəsrəddinin başına nə oyunlar açılırdı. Bir yandan o dini fanatiklər yandırırlardı, o bir tərəfdən İranda gömrükdə yandırırlardı, senzura yandırırdı. Molla Nəsrəddinin səhifələri var, mən o bir səhifəsini çıxartmışam, stolumun üstündə yazmışam. Boş səhifədə Molla Nəsrəddinin üstündə qırmızı xətt çəkilib. Yəni senzura çıxardıb bunu. Mən ona həmçə baxanda deyirəm ki, bax, onlar bunu çəkiblər, ona görə bizim çəkdiklərimizin yanında bu, bizim çəkdiklərimiz heç nədir bu, senzuradan bizim çəkdiklərimiz. Yəni, Molla Nəsrəddinə baskılar, rəsmi baskılar, təzyiqlər çox. Füyuzatın az olması isə onun elitarlığı ilə bağlı idi. O elitar bir jurnal geniş yayı çox davam edə bilməzdi. Onun xidmətlərini mən danmıram. Yenə də təkrar edirəm, bəlkə bu verilişdən də başqa nəticə çıxaracaqlar ki, hə, Füyuzatın əleyhinəyəm ya Əli bəy Hüseynzadə. Əksinə, Əli bəy Hüseynzadə həm də çox yüksək qiymətləndirilən Füyuzatı da rəhmətli Afeli xanım da bayramı Füyuzatı buraxdı, məsələn, çox böyükdür. Amma o jurnalı mən baxıram, görürəm, çox maraqlı mətləblərdir, çox maraqlı məzmunlardır. Amma nə dilindədir? Gələ bir dənə lüğət qoyam, ərəb-fars dilləri sözləri, o lüğətlə oxuyum mən. Hələ mən az çox bilirəm, o bir cümat necə olsun. Yəni, bunların bu elitar olmağı onun elə uzun zaman davam eləməməyinin bir səbəbi oldu. Əlbəttə, o moment də vardı ki, bu Pantürkis jurnal kimi hökumət buna daha çox təhlükə görürdü bunda. Orada İslam dinini darmadağın eləyən karikaturalar var. Onunla bərabər orada İslam dinini müdafiə eləyən yazılar da vardı. Mirzə Cəlil onu yazır ki, sən dinin qeyrətini çəkməlisən, dilin qeyrətini çəkməlisən, millətin qeyrətini çəkməlisən. Yəni, bax, bu tendensiya ki var, bu maarifçilik tendensiyası, bu dinə qarşı deyil. Bunu mən Mirzə Fətəli hətta ən bizim deyək ki, antidin əsəri bizim ədəbiyyatda Kəmalı Dövlə məktubları. Hətta orada da Mirzə Fətəliyə təklif edəndə ki, Avropa misyonerləri bundan istifadə edəmək istəyirlər, buna qəti etiraz edir. Mən deyir, bütün dinlərin əleyhinəyəm. Mən İslam dininin əleyhinə deyiləm filan. Cəlil sözü isə ümumiyyətlə, Sabir Lab ümumiyyətlə mömin bir müsəlmandır. Oruç tutan, namaz qılan bir insanıdır. Mirzə Cəlil də indi Sabir qədər olmasa, o da əsl müsəlmandır. Yəni bu xurafata qarşıdır, möhumata qarşıdır. O vaxt dinin mənfi təsirinə qarşıdır. Anar müəllim də çıxışında deyir ki, Füyuzatın əsas bağlanma səbəbi onun intellektual camiyəyə hesablanması idi və o oxunmurdu. Hətta indi də Füyuzatı oxuyana çətinlik çəkirik biz. Yəni, gözəldir, əladır, amma hansı dildə yazılıb bu? Mən axı lüğətsiz bunu başa düşmürəm. Amma xalqın dilində daha çox xəlqi idi Molla Nəsrəddin. Digər tərəfdən niyə, mən sual verirəm, niyə Füyuzat bir il heç çəkmədi? Amma ayrı-ayrı vaxtlarda 25 il Molla Nəsrəddin çıxdı. Ya Zəlzələdən, ya Vəlvələdən. Fəaliyyət göstərdi. Burada Çar Rusiyasının və yaxud da ki, həmin o sizin dediyiniz dövr dəyişəndən sonra, Cümhuriyyət süquta uğrayandan sonraki gəldi sessiyeri. Bunun bir
marağı var idi mi? Bilirsiniz, Sovet dövründə burada öz maraqları var idi. Mən məsələn deyim nə idi? Yəni şübhəsiz bu, ki, Sovet dövrünün marağı var idi burada. Yaşar Qarayevin, deməli, Molla Nəsrəddinlə bağlı bir yazısı var. Orada qeyd edir ki, onların arasında mübarizə 2 il davam elədi, amma Sovet hökuməti onu 72 il uzatdı bu mübarizəni. Və burada da məqsəd var idi. Niyə görə bu dərəcədə Azərbaycan ziyalılarını üzbəüz qoyurdular? Bütün ədalətsiz siyasi rejimlərin, eləcə də başlıcası Sovet hökumətinin bir xüsusiyyəti olur. O da nədir? Jonathan Swift'in Gulliver'in səyahətindəki partiya olur. Partiyanın deməli bir tərəfdarlarının biri yumurtanın sivri tərəfində dayanır. Biri yumru tərəfində dayanır. Və bunlar mənasız mübarizə aparırlar əslində. Sovet hökuməti bütün ayrımçılıqları ilə ziyalılar arasındakı bu ayrımçılığı davam elətdirirdi o Gulliver'dəki kimi. Yəni, nəyə demək istəyirəm? Bu mübarizədə, məsələn, Əhməd Bəyəğoğlunun yazısı var. Orada deyir ki, bu qəzet, Molla Nəsrəddin jurnalı, ayrı bir qəzetdir. Yəni, müsbət mənada. Əli bəy Hüseynzadə ilə bağlı Molla Nəsrəddinin deməli bir çox ideyaları əslində orada Əli bəy Hüseynzadənin bir çox ideyaları Molla Nəsrəddində reallaşırdı. Ondan başqa ortaq türkcənin formalaşmasının Mirzə Cəlil də tərəfdarı idi. Bizim Lisan adlı onun bir yazısı var. Orada ortaq türkcədən danışırdı. Bunlar əslində bir çox məsələlərdə deməli məqsəd eyni idi. Məqsəd Azərbaycanın müstəqilliyi idi, müstəqil dövlət kimi. Bir ölkəni müstəqilləşdirmək üçün, məsələn, xalqla ayrı bir gizli təşkilat işləyir. Elita ilə, xarici siyasətlə, ondan başqa dövlətin quruculuğu ilə başqa siyasi sistem işləyir. Mirzə Cəlil elə bir ki, Azərbaycanı aşağıdan xalqın içərisindən yaratmaq istəyirdi. Cümhuriyyətin qurulmasında daha çox biz füyuzatçıları gördük iştirakını. Molla Nəsrəddinçilər niyə görəsə yox idi burada? Bir məqam da var burada Şəhriyar. Nədən ibarətdir o da? Bu ki, fikirləşirdilər ki, biz Türkiyə ilə birləşək, məsələn, Əhməd Ağoğlu. Onlar nəyi, deməli, perspektivdə görürdülər? Onlar görürdülər ki, məsələn, əgər bu olmasa, biz Rusiyanın və Sovet İmperiyasının tərkibinə qatılmalıyıq. Və onlar bunun gələcəyini bilirdilər. Bilirdilər ki, bura döylə-döylə girirsən, döylə-döylə də çıxmalısan. Doğrudan da Sovet İmperiyası elə oldu. Xalqlar qırğını vasitəsilə yaradıldı, sonra hər bir yerdə münaqişə zonası yaradaraq dağıldı. Amma Turan olsaydı və yaxud Türkiyənin tərkibi olsaydı və sonradan o 70 il sonra əgər o parçalansaydı, nə ora girəndə, nə oradan çıxanda bu qədər qan tökülməyəcək. Ən azı repressiya olmayacaqdı. Şüvüqü güllələməyəcəkdilər. Hüseyin Cavid Sibirdə sürgün olmayacaqdı. Bəli, yəni daha az qurbanla, daha böyük dəyərlərlə qatılmaq üçün Türkiyə ilə bizim birləşməyimiz, qardaşlığımız və s. hər nə qədər ki, yəni müstəqilliyimizi itirsəydik də bu qədər qanqada olmayacaqdı. Məsələ bundan ibarətdir. Amma əlbəttə ki, müstəqillik hər şeydən üstün. Amma unutmayaq ki, o fikri təkrarlayıram ki, Cəlil Məmmədquluzadə ömür boyu rejimlərə qarşı mübarizə apardı və onun axırıncı apardığı müqavimət Sovet rejimi oldu. Və Sovet rejimi Cəlil Məmmədquluzadədən hansı formadasa qisasını almağa çalışdı. Və mən bizim böyük yazıcımız Anarın deməli, bir gözəl bir essesi var, anlamaq dərdi. Yəni, Cəlil Məmmədquluzadə haqqında yazanda da, danışanda da Anar müəllimin o essesi mütləq yada salınmalıdır. Anlamaq dərdi. Orada bir sizdə nə yazır? O, axırda o soyuq evini, o uşaqlarını soyuqdan qorumaq üçün özünün bəlkə də qiyməti olan əl yazmalarını aparıb yandırır. Yəni, bu çox təsirli bir səhnədir. Və bir nəfərin də adını çəkib yekunlaşdırıram fikrimi. O da bizim böyük tədqiqatçımız Qulam Məmmədlidir. Qulam Məmmədli qədər Cəlil Məmmədquluzadəni düzgün araşdıran və onun yazılarını, onun fəaliyyətini ictimaiyyətə çatdıran ikinci bir şəxsiyyət yoxdur. Və Qulam Məmmədli özü də Molla Nəsrəddin jurnalında 3 il mürətdif vəzifəsində çalışıb. Cəlil Məmmədquluzadəni görüb. Çoxlu yazılar yazıb.
Onu da biz hatırlayırıq, Qulam Məmmədlini. O mənada Cəlil Məmməd Quluzadə bir şəxsiyyət idi və ona bütöv yanaşmaq lazımdır. Əgər Cəlil Məmməd Quluzadəyə bütöv yanaşırıqsa, bir məsələndə dəqiq demək lazımdır. Sizin dediyiniz kimi, bütün rejimlərlə axıra qədər Cəlil Məmməd Quluzadə mübarizə apardı. Həm də ona görə Cəlil Məmməd Quluzadə sağlam mübarizə apardı ki, onun yanında bir bəy qızı var idi. Təkcə biografiyası deyil, həm də ədəbi kimliyidir Həmidə xanım Mirzə Cəlilin. Mirzə Cəlilin təbrizə desək, bugünkü Real İzmin mabədi o idi ki, oxumaq lazımdır. Biz də sizi deyib gəlirik. Bilmirəm, bizə baxmayıb gedib it boğuşdurursunuz yenə də, xoruz döyüşdürürsünüz. Hər nədirsə, biz incimirik. Biz kitabın xilas edici missiyasına inanırıq. Şəxsən mən inanıram ki, kitab hər şeyi dəyişər. Kitab sizə zarafat gəlməsin, Allah da bəşəriyyətlə məhz kitab vasitəsilə danışır. Özünüzə yaxşı baxın, elə bizə də.